Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazovun əmirləri ilə Nəsimi və Yasamal rayonlarına yeni polis rəisləri təyin edilib. RTV Qafqaz İnfo'ya istinadən xəbər verir ki, Dinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin idarə rəisi polis polkovniki Vüqar Ağayev vəzifəsindən azad olunaraq Nəsimi rayon polis idarəsinin rəisi vəzifəsinə, Nəsimi rayon polis idarəsinin rəisi polis polkovniki Mirneymət Mirbabayev isə vəzifəsindən azad olunaraq Yasamal rayon polis idarəsinə rəis təyin olunub. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən də təsdiq ediblər.